Dedim bəxtim gətirdi, şükür olsun Allaha. Suyumun qabağını kəsibdi, yetdi başdı əcdaha. Yetti qaynım olmaqdansa, yetti düşmənim olsun. Səni mənə versələr, dünyalar mənim olsun. Yetdi oğuldan istərəm, bircə dənə qız gəlin. Səni mənə versələr, aparardıq biz gəlin. Yetdi oğuldan istərəm, bircə dənə qız gəlin. Səni mənə versələr, aparardıq biz gəlin. Yetdi oğuldan istərəm, bircə dənə qız gəlin. Səni mənə versələr, aparardıq biz gəlin. Səni mənə versələr. Kömək eləyəcəksən. Kızım, gel geç eve. Gəl, narahat olma. Çok sağ ol. Gelecek başka yerim yok artık. Eminin kapısındasın. Narahat ol. Fikirleşeceğin birinci yer hemşe bura olsun. Erk yerim olmamışsan heç vaxt. Ona göre biraz qəribə olma. Bu benim səhvimdir. Məni bağışlayın. Amma mən həmişə kəndə gələndən sənin kölgənin üstündə hiss eləmişəm. Bilmirəm, bəlkə də ona görə indi buradayım. Xəbəri eşidəndən hər yerdə axtarıram səni. Zənglərə də cavab vermirsən. Məni axtarırsan. Axtarırsan da sözdür. Dəli olmuşam bayaqdan. Doğrudan. Sen rəhmətliyin balasısan. Onu da tez itirdik. Mən səhv elədim, sizi tək qoydum. Məni bağışlayın. Hər şey başqa cür ola bilərdi. Ay qız, Xəzərə yaz, səs göndər, bilmirəm nə inirsən elə de, yenə ki bura gəlməsin. Ama uşaq deyir ki, gəlməz, narahat olma. Ay qız, sənə nə deyirəm onu da elə də. O vəhşilərdən nə desən çıxar. Dərəbəylik deyil, hüquqi dövlətdə yaşayırıq. Öz başınadılar, nəsə eləsinlər. Ay sənə qurban olum. O Sənanı görmədin? Gözlərindən od yağırdı. Onun əlindən hər nə desən çıxar. Ay Allah.
Bu Nazlının qardaşları da normal deyillər. Yaz, Xəzərə yaz ki, hamısı bir-bir üstümüzə gəlir. Ay mama, onu yazsam gələcək bura. Yox, onu yazma. Yaz ki, hara istəyir çıxsın, getsin, uzaqlara getsin, amma bura gəlməsin. Uzaqlara hara getsin? Qohumumuz yox, tanışımız yox, heç kim yox. Ay Sevda, çox sual verdin. Sən yaz, mən gedirəm. Hara gedirsən mama? Ay Allah. Orxan deyir, dəli kimi hər yerdə sizi axtarırlar. Orxana deyə çox oralarda fırlanmasın da, birdən ağızlarına gələn danışanlar davaya düşməsin. Demişəm, gəlir. Amma qardaş oğlu. Özümüz iş. Amma sən düzgün hərəkət eləməmsən. Bilirəm. Əgər bu söhbətdə mən onlarla üzləşsəm, uduzaram. Dilim qısa olar. Belə bir işim var isə, deyirdin, əvvəlcədən elçi gedərik. El adəti ilə. Düz deyirsən, amma mən də bilmədim belə olar. Hər şey qarışdı bir-birinə, başımı itirdim. Axırı da belə oldu. Kimisən nişanlısını toydan qaçırtmaq? Nazlı oğlanı sevmir, oğlan da Nazlını sevmir. Nə var, yaxşı qızdı deyə alım evin küncünü atım, yansın orada. Ona görə evlənmək istirdi onunla. Güya Nazlını sevir. Qız da gərək əvvəlcədən öz etirazını bildirəydi. Toy gününə kimi. Bu oğlanın özünün ailəsi var, uşağı var, heç kimə də demir. Bu heç öz ailəsinə, uşağına baxmır. Nazlını da bədbəxt eləyəcəkdi. Ay şərəfsiz. Bu lap alçağın birisiymiş ki. Amma bu çox ağır söhbətdir. Amma səndən bir xahişim var. Nə olar, Nazlını onlara vermə. Təzik düşmür ki, düşmür. Yaxşısan? Dərmanımı yedir, dərmanımı. Yox, bayaqdan neçə dənə dərman içmişsin. Al limonlu su hazırlamışam. Bu təsir eləyər bəlkə. Dərman təsir eləmir. İç. Cavab vermirəm cavab. Səhərdən hamı yığır, heç kimə də cavab vermək istəmirəm. Nətərsən? Nə oldu, nə xəbər? Nə xəbər olacaq, hayata? Maşının yolun ortasında saxlayıb qaçıb gediblər. Bu da xəbər. Bu qız hamının yanında bizim dilimizi qısa elədi. Soxdu papağımızı yerə. Ondan heç belə hərəkət gözləməzdim. Ay qız, ay şəkər. Sən nə vaxtdan bilirsən ki, bunların münasibəti var? Nazlı'la Güllünün danışığını sən eşidəndən əslində elçi gəlməli olan adam Xəzər idi, amma nəsə ara qarışdı, iş bu yerə gəlib çıxdı. Məsəlsin, mənim qızım məni öldürdü. Mən onları tapım. Onları tapım, ikisini də it kimi çırpacam. Həmən Nazlı'nı bu qollarımda böyütmüşəm. Uşaq kimi əzizləmişəm, Nazlı. Mənim başımı açdıq oyuna bax, əsən. Mən bir dəfə də olsun onun xətrinə dəyməmişdim. Ana əvəzim idi mən. Onun elədiyinə bax. Biabır olduq. Hamıya biabır olduq. Haran daşın tökəyə başımıza ki.
Ne var biz? Bu niye böyle diye? Narahat olma kızım. Nazlı yaxşısan? Kızım bura sənin evindi. Rahat ol, sən mənim əmanətimsən. Çox sağ ol. Gəlinə tapşıracağım, rahat paltar verəcək. İçəri otaqda sən qalarsan. Bir şeye ihtiyacın olsa gəlinə deyərsən. Oradan keç, sağdaki otaq sənin otağında. Nazlı otaqda tək qalacaq. Yox, bilirəm. Elə-belə ötürürdüm. Narahat olma. O Əhmədin əmanətidir. Əhməd yaxşı kişidir. İndi hər yerdə sizi axtarırlar. Nəsə bir çıxış yolu tapmalıyıq. Evlerden yine getdik, baxdıq. Gəlmir. Ola niyə gəlsin? Gəlməz də. O, əmsi oğlu var ya Orxan. Ondan da soruşduq, o da görməyib. Görsə deyər, uşaq-uşaq danışırsan. Hardadılar, görəsən? Deyirəm, bu şərəfsizin başqa bir qohumuz adı yoxdur, gedək ondan yapışaq, ondan soruşaq. Yoxdur da. Ya da var, yalandan hamıya deyib ki, yoxdur. Ne oldu Ahmet? Bir haber var, tapabildiniz kızı. Haki, senin kızın bir abriyeli bey bizi, papağımızı sokup ey yere. Ve istemirdi vermeyeceğiz. Sen mecbur alırdık sizin kızınızı. Hı? Eşref, elə söhbət olmamışdıq. Ah, gelen yad konakları demişik ki, gelin maşın kazasına düşür. O adından qaytarmışıq ey cemaatı geri, başa düşürsən sen. Sizinkilər hamısı şəhərdədir. Bizim kimimiz varsa hamısı buralardadır. Hər şeydən də xəbər tutublar. Telefonlara cavab verməkdən ölmüşük biz. Ha, sizin bacınız sizi bir köpekli eləyəndə, o oğlana qoşulub qaçanda ölmüşdünüz ey siz. Xəbəriniz yoxdur. Aç, dinmirik. Sən də həddini aşma da. Nədir? Düz söz yandırır, acıdır, hə? Eşref! Qutar bu söhbətləri. Bu söhbət hamımızı yandırır. Yanarsınız. Amma mən rahatlaşa bilmirəm, başa düşürsən? Namus məsələsi deyil bu, namus. Sənə də deyirəm. Oğlanlarına da deyirəm, qulağınız açın eşidin. Çalışın onları
siz tapın. Ben tapsam, ikisi üçün də pis olacaq. Kulaqlarınızı açın eşidin. Yerin dibində də olsa, Xəzərlə Nazlını mənə tapın gətirin. Qalxın. Gedin tapın gətirin! Yaxşıdır. Tapın! Yaxşıdır, yaxşı. Yaxşı, əsəbləşmə, yaxşı. Şahnaz xala hələ tapmayıblar, amma hər an tapa bilərlər. Biz elə narahatam, bilirsən, tapsalar öldürəcəklər, yazıqlar. Cavan canları heyf oldu. Dilin qurusun ay şəkər. Niyə belə deyirsən? Ürəyimi partlatmaq istəyirsən. Bunun burada nə işi var ha? Yaxşı da yaxşı. Ha, oğlunun elədiklərindən sonra sən hansı üzlə bu qapıya gəlirsən? Ay bala, yaxşı ayıbdır. Nə ayıbı? Ayıb bunlara bunlar olsun ayıbı. Yaxşı da- Ha, bunun oğlu qaçırdı be bizim bacımızı. Yaxşı da. Ay Ayıbdır. bala, biraz səsinizin stolunun aşağı salın da. Bacımı güclə qaçırdınız. Ha? Nazlı Xəzəri sevir. Danışıqma fikir ver. Deyən görüm ay bala, əgər qaçırdıbsa, deməli qızın razılığı olub da. Onu elə bilmək olmaz xala. Kim kimi qaçırdıb, kim kimi istəyir, kim kim... Ağzımı açdırma mənim. Yaxşı. Siz bilmirsiniz, amma mən bilirəm. Nə bilirsən sən? Onu bilirəm ki, Nazlı uşaq deyil, bu bir. İkincisi də ki, mənim oğlum zorla onu qaçırtmaz seçməkdir. Bir də ki, qızın istəmədiyi adama ərə vermisiniz. Qaçmayıb nə eləməlidir? Yaxşı eləyib qaçır. Yaxşı eləyirik. Qız bizim deyə. Yaxşı, qonşular eşitdi. Sən nə əziyyətin var az qız üstündə? Hardan bilirsən sən bütün bunları, hə? Sənə bunu kim deyib? Nə bilirsən də bu evin sən sirrin söhbətin? Yaxşı da qonşular eşitdi. Nazlı ilə Xəzər sevgilidirlər, özü də çoxdan. Xala, çıx, get. Səni bu qapıda görməyim. Ay bala, sizin qapının məhdəli deyiləm. Gəldim sizə deyim ki, uşağımdan əl çəkin. Bir də bacarırsınızsa bir kəlmə xoşbəxt. Heç vaxt. Heç vaxt. Onlar bir yerdə xoşbəxt ola bilməzlər. Get burada. Yaxşı. Çıx, get. Ay, Şahnaz xala get. Kimi gözləyirsən, get. Çıx, get. Bir də bilin ki, sizə polisə şikayət eləmişəm. Ay, nə istəyirsən get elə. Get nə yazın sən mənim ağzımdan. Bizdən uzaq olun. Yaxşı, yaxşı, gel içəri. Qonşular səsimizdən Qələt qaçdı. eləyir qonşu var, sən də deyən başım. Bir abır olduq, bir abır oldu. Nazlı, nə olub yenə ağlayırsan? Yaxşı da xahiş edirəm. Mən çox pis övladam ay Xəzər. Bu dəqiqə Allah bilir evdə aləm dəyib bir-birinə. Atamın təzyiqi qalxıb, Arif ürəyini tutub, o biri qardaşlarım düşüb ortalığa. Nazlı, yox, elə düşünmə. Hər şey yaxşı olacaq da, keçib gedəcək hər şey. Nə vaxt? Sən ağlamayanda, güləndə. Yaxşı da, Nazlı. Sakit ol, xahiş edirəm. Nazlı. Yaxşı da, nə olar, sakit ol. Eləmə də belə, mən də pis olurum. Xəzər biz düz eləmədik. Gərək evə gedərdik, hər şeyin düzünü danışardıq. Deyərdik ki, Sənan necə adamdır. Nazlı, inanmayacaqlar da bizə. Birdən səni evləndirsəydilər Sənanla, hə? Onda nə olacaqdı? Sənan elə adamdır ki, ona heç nəyə sübut edə bilməzdik biz orada. Göz sonra sübut eləmək olacaq ki... Yaxşı da, sakit ol da, nə olar? Ən azından vaxtımız olacaq da sübut eləməyə. Yaxşı fikirləşən yaxşı olsun. Bax, indi xəyal qurmaq vaxtıdır. İnşallah evlənəcəyik, gözəl ailəmiz olacaq, uşaqlarımız olacaq. Baxıb bu günlərə deyəcək ki, boşu-boşuna bu boyda həyəcan, stres, gərginlik yaşamışıq. Biz bir yerdə çox xoşbəxt olacaq, Nazlı. Mən buna çox inanırım. Amma sən də mənə söz ver ki,
Həmişə mənim yanımda olacaqsan, həmişə sevgimizə sadiq qalacağıq. Bir-birimizdən heç vaxt yorulmayacağıq. Söz verirəm. Əsas sən söz verir. Pulun qutaran kimi qaçmayacaqsan. Söz verirəm ki, heç vaxt səni buraxmayacağam, həmişə sənin yanında olacağam. Yaxşı olacaq hər şey. Hə, bir də ki, bu açarı verim sənə. Əgər narahat olsan, qapını bağla, rahat yat, yaxşı. Gözən xeyir, ağlama, yaxşı. Mirzə, kömək elə. Ölmüşəm, götürənim yoxdur. Sakitləş. Sakit olmağın vaxtı yoxdur, sənə qurban olum. Xəzəri hər yerdə axtarırlar. Bilirəm, hər şeydən xəbərim var. Bilirsən, bəs niyə belə sakitsən? Deyirəm, uşağımı öldürməklə hədəliyirlər. Mama. Xəzər. Xəzər. Yaxşı, ağlama. Yaxşısan. Yaxşı. Ağlama da, nə var? Vurulmuşlar hər yerdə səni axtarırlar. Niyə bu işi gördün? Ay sənin qurban olum. Bu nə hərəkət idi sən elədin? Belə lazım idi ona görə. Ağlama, xahiş edirəm. Yaxşı da, yaxşı. Hər şey yaxşı olacaq. Mirzə, bura gəlməzlər ki. Yox. Ağıllarına gəlməz. Ay oğul, bu işlərin axırı necə olacaq? Amma yaxşı olacaq hər şey, sən ürəyini sıxma. Amma birzə heç kim heç nə demə, yaxşı? Yox, məni öldürsələr də heç kimə heç nə demərəm. Uşağıma o itlərin əlini verə bilmərəm. Narahat olma, yaxşı fikirləş, yaxşı olacaq hər şey. Nazlı da içəridədir, çağırın. Yox, lazım deyil. Yəni, narahat eləmə də, özün də buralarda çox qalma. Görüb eləyən olar. Mirzə, sən də hər şeyə görə çox sağ ol. Balama əmilik elədin. Sən ki, bu dar gündə onun arxasında dayandın. Allah özü sənin köməyin olsun. Özünü qoru mənim balam. Narahat olma. Müğayət ol özünə. Yaxşı olacaq. Asolamız var. Yox, həyatım, mən heç nə istəyirəm. İştahımız yoxdur. Mən də şəkərə dedim ki, heç nə lazım deyil. Yaxşı yemək pişir, bax, ürək istəsət, deyək gəlsin. İstəmirik, həyata istəmirik də. Mən durum qapını açım. Açar. Gör kimdir? Ürəyim partiyazar mənim. Ay salam aleyküm. Nemət kişi, Nemət kişi, xoş gəlmişsən. Sağ ol, xoş Əyləş, əyləş, əyləş. Çox sağ ol, yaxşı olasın, sağ ol. Əhməd kişi, eşitdim ki, yaxşı döyürsən. Dedim, gəlin bir baş çəkim sənə.
Yaxşı eləmisən kişi. Sonra da eşitdim ki, Nazlını Mirzənin qardaşı olmasıdır. Bu alçaq Mirzə əminin qardaşı oğluymuş, hə? Siz böyle köçməmişdən əvvəl Mirzə qardaşı ilə küslü idi. Danışmırdılar. Bir neçə ildən sonra onun qardaşı buradan köçdü. Yani sizin bundan xəbəriniz yoxdur. Ha, indi yadıma düşdü. Arif, o vaxtı bu Mirzə əmi Xəzərə görə üstümüzə gəlmişdi. Sən demə qardaş oğlunu qoruyurmuş. Biz də hardan bilək? Ağsaqqal susma da danış görək nələr bilirsən sən. Əhməd kişi, sənin bu dəqiqə ürəyin partlayır. Halın pisləşib. Hə, nədir? Ona görə mən buradayım. Mən sənin qızın yerini bilirəm. Ona görə gəlmişəm. Yemin demə, hardadır? Yerin də görüm hardadır, ürəyimiz partladı, axı deyil. Əhməd kişi, bugün Mirzənin yaşadığı məhəlləyə adam aparmışdım. Orada gördüm ki, Nazlı ilə Xəzər Mirzənin əyitinə girir. Nazlı, sən hardasan? Niyə telefona cavab vermirsən? Nazlı hamımızın ürəyi partladı, ha telefona cavab verdi ha. Nazlı telefonu yandıran kimi mənə zəng elə. Nazlı, telefonu yandıran kimi təcili mənə zəng elə. Eşitdin? Təcili. Bacı necəsən? Sən üçün çox qorxuram. Özünü qoru da nə olar? Nazlı. Ne oldu? Yenə ağlayırsan sən, yaxşıdır. Qardaşlarım bizə nə qədər mesaj yazıb, Xəzərin də dəli olublar hamısı. Gözdə gəlirəm. Qardaşlarım mesaj yazıb. Nə yazıblar, nə deyirlər? Hamısı narahatdır. Nazlı, mən sənə dedim ki, telefonu açma da. Telefonu açırsan, onların səsinə qulaq asırsan, sonra da pis olursan. Bir müddətlik söndür də telefonu. Söndür, bir qərarlaşdıraq, görək nə edirik, necə edirik, ondan sonra bir yolunu taparıq da. Baxma da telefona. Nəysə, onları boş ver. Sənin üçün öz əllərimlə dolma pişirmişəm. Bir gör necədir. Öz əllərindən? Ayıb olar. Dadına bax, gör necədir. İstəmirəm. Yaxşı da, bax, gör neçə vaxt yemək yemirsən, xahiş edirəm. Ürəyim istəmirəm, Xəzər, doğrudan istəmirəm. Dadına bax, gör necədir. Amma bilirsən də, mən indi pişirirəm, evləndən sonra yerlər dəyişir. Zarafat edirəm. Sən nə qədər istəsən, mən sənin üçün yemək pişirirəm. Sən nə yemirsən? Mən toxam. Sən ye, mən yemiş kimi varam. Salat da yer. Dalı var? Nuş olsun. Ay Allah'ım, sən özün balamı xata bəladan qoru. Sən özün balamın köməyi ol.
Qoy bu iş sağ-salamat başa çatsın. Ay Allahım, sənə qurban. Mama, səbirli ol. Nə olar, sakitləş, təzyiqin qalxar. Ay qızım, sakit ola bilmirəm. Qorxuram, başa düşürsən, qorxuram. Mama, qorxma. Xəzər ağıllı uşaqdır. Zamanla hər şey qaydasına salacaq. Narahat olma, ürəyivə salma. Yaxşı. Dur, o telefonu ver görüm. Şəkərdir. Bu qız ömründə xeyriyə zəng eləməyib mənə. Alo. Hə, Şəkər, eşidirəm. Nə deyir? Şahnaz xala, sənə pis xəbərim var. Nə olub? Nə xəbər? Nə olub? Xəzərə nəsə olub? Yox, amma ola bilər. Ay qızım, bu açıq aydındır görüm nə olub axı? Nə məsələdir? Nə deyir? Şahnaz xala, bizimkilər bildi ki, Xəzərlə Nazlı Mirzənin evindədir. İndi çıxdılar qapıdan. Tez ol, nəsə elə tez. Nə deyir, mama? Ay deyək ki, təpəmizə taş düşür ki, ay bala. Nə oldu, mama? Alo. Alo Mirzə, Şahnazdır. Hə, Şahnaz, eşidirəm. Nə olub? Qurban olum sənə Mirzə, balamı qoru. Dayan bir, sakit danış. Nə olub axı? Qızın qardaşları xəbər tutublar ki, sizdədirlər. Arxaları ilə gəlirlər. Elə ki, nə Nazlıya, nə də ki, Xəzərə heç nə olmasın. Qoraları qurban olum sənə Mirzə. Narahat olma. Sakit ol. Heç nə olmayacaq. Bir xəbər eləyəcəm. Narahat olma. Mamamdır, nə olub, nə deyir? Deyir, Əhmədgül xəbər tutub ki, bizdəsiz. Nə danışırsınız? Buraya gəlirlər. Xəzər, nə olacaq indi?